Bir daha salam, her vaktiniz hayır olsun her tamaşaçılar. Yeniden biz bir məqsədimiz var. Məqsədimiz de odur ki, Azərbaycanın belə deyək, adla tanınan zirvələrindən birinə gedirik. Bugün biz 3 nəfər yolumuza davam eləyəcəyik, yolculuq eləyəcəyik. Mən istəyirəm bir də təqdim eləyim. Sirxan müəllim, özümüz haqqında qısa məlumat yenə də. Azərbaycan Alpin Federasiyasının 3-cü dərəcəli təlimatçısı, dağlarda xilas edici Məmmədov Sirxan. Allah bağışlayır. Emin Məmmədov, mən də Azərbaycan Alpin Federasiyasının üzvüyəm. Həm də həkim belə deyək də rəsmiyyətini qatılıram. Aha, yəni indi biz getsək, yəni yolda başımıza bir problem gəlsə, yəni ay mənim ayağım qırılsa, həkim yəni var. Göyüş Qafqazın dağ silsiləsindən ayrılan Xızı dağlarının Dübrar zirvəsinə tərəf istiqamət götürür. Dübrar zirvəsinə gedir. Hündürlüyü 2205 metrdir. Bu Xızı şəhərdən şimal-şərqdə yerləşir. Şimal-şərqdə yerləşir. Və onu da qeyd edeyim ki, tamaşaçılar, hal-hazırda bizim dayandığımız bax bu nöqtə Xızı dağları, belə deyək, bu dağ silsiləsinin sonudur. Yəni buradan artıq dənizdir, buradan o yan tərəf. Yəni bax bu son təpələri görürsüz. Bizim istiqamətimiz isə bax belə gedəcək. Yolda da qabağımıza yəqin ki nəsə maniyyə gəlsə aşa bilərik, keçə bilərik. Bəli. İndi hələ biz qabaqda indi Xızı dağlarının yaxınlaşdı biz bu meşələri keçəcəyik, xırda meşəlikləri keçəcəyik, Xızı şəhərini görəcəyik və ondan sonra da biz dağa tərəf istiqamət alacağıq. Bu Mişal Müşfiqin muzeyidir. Bildiğiniz gibi Mişal Müşfiq de bizim Xızı şəhərinin anadanı olub. Xızı şəhərinin çok büyük, Xızıda çok büyük şair, bizim şairlerimiz, yazılarımız, Cəfər Cabbarlıdır, Mişal Müşfiqdir. Bir çoxları bu bölgədəndir. Bu dağlardan onlar ilham alıb bu əsərləri yaratmışlar. Onlardan biri de Mişal Müşfiqdir. Bizim Nakan şairimiz. Repressiya qurbanı olmuş Mikail Müşfiqdir. O tutardı ki, hansıda çox misralara qoşmuşdu. Oxu tar, oxu. Səni kim unudar? Yenə o bağ olaydı. Yenə yığışaraq. Siz o bağa gələydiniz. Burada deyirlər, Mikail Müşfiqin özünün əkdiyi bir ağac var. Bəli, çınar ağacı. Aşağıdakı o böyük çınar ağacı. Ha, bu böyük çınar. Yəni hal-hazırda artıq payız fəsli bitir. Yəni yarpaqları da tökülüb. Yəni o ağacı Mikail Müşfiqin öz əkib, hə? Öz əkdiyi ağacdır. Burada bu dağların rəngləri niyə belədir? Bu suxurlardır Deməli bu dəmir çox olduğu yerlərdir. Özə qırmızı rəngdədir. Bu suxurlardır, laylardır, qatlardır. Bura Dübrar zirvəsinə gedən yolda, gedən istiqamətdə sonuncu kənddir. Gəlmişik bura, indi bilmirəm, buradan o yana maşın gedəcək, getməyəcək. Bir dənə çağıraq görək. Ay ev yiyəsi! Hava da soyuyor. Getdikcə, hə, artıq külək də başlayır və şaxta var. Şaxta, dağlarda da qar görsənir. Qar görsənir. Yamaslardakı qarlar görsənir. Gəldik. Biz
bura gələndə aşağıdan bizə deyəcək bizim maşın bura çıxmayacaq. Bu kəndə də çıxmayacaq. Hadi görürsən hələ biz gəlib bura çıxdıq. Ağsaqqal da gəlir. Salam əleyküm. Gəlmək olar qardaş. Ay salam əleyküm. Necəsiz? Nə olub belə xəstələnmisiz deyəsən? Əməliyyat olmuşsunuz. Allah köməyiniz olsun. Kişi, burada çoxdan yaşayansınız. Yəni bu kəndin adı necədir? Vərdə. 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 Nə demək mənası? Gülçək. Gülçək deməkdir. Vərdə gülçək deməkdir. Allah bəyək. Biz inşallah Dübrara gedirik. Dübrar zirvəsində. Necə? Dedim, çıxa bilmərəm. Başınla çıxa bilmərəm. Ayaqla yenə bilərəm. O da ki, uzaqdır. Biz də saat çəkərik. Ayaqla 1-3-4 var. Yəni, burdan heç tür maşın yolu yoxdur, gedən mənim maşın. Yox. Biz qalxaq yuxarı, nə qədər maşın qalxacaq, qalxaq. Aha, maşın qalxa biləcək qədər qalxaq. Sonra maşınsın. Bəlkə buranı qalxmaz. Orada yolu var, çığır var, oradan maşın yolu. Maşın yolu var. Orada gedər, nə qədər qalxa gedər, gedərik. Arada qalaq saxlayaq, piyada gedəcək orta mənada. Oldu ki, sən də əməliyyat olmuşsan, səni çox saxlamayaq. Sağ ol, görüşərik inşallah, özündən müqayət ol. Bax belə əziz tamaşaçılar, biz indi bacardığımız qədər maşınla gedəcəyik. Yəni maşın gedə biləcək yerə qədər, ondan sonra yəqin ki, yolumuzu piyada davam edəyərik. Oldu, sağ ol ki, sağ ol, Allah razı olsun. Orada daş düzüblər üst-üstə. O daşın mənası nədir ümumiyyətlə? O daş görürsən bu təpələrin üstündə, hamısı üstlərində yığılır təpələrin üstündə. Təpələrin üstündə var, nə ancaq? O deyil, orada da var, orada da var. Görünən yerdə yığılır, o turdur. Çobanlar burada bir tane duman olanda yolu itirməsinlər deyin. Tapırlar məsələ bu. Yəni azmamaq üçün, nə o? Azmamaq üçün, yol itirmək azmamaq üçün təpələrin üzərindən yığılır. Burada var, o yuxarıdakı təpədə var, orada var. O çobanlar yerli əhali çobanlar. Yəni bu o daşlardan söhbət gedir. Bunlar turlardır, tur deyirlər olaraq. Nə edirik, yolumuza davam edirik. Ancaq irəliyə.
Əlbəttə, göyən meyvəsi. Çox dadlıdır. Hətta don vurandan sonra pişirin olur. Donvamış. Turşməzə olur bir. Turşməzə. Adam ağzını biraz yığır. Don vurandan sonra şirinləşir bir. Şirinləşir bəli. Hal-hazırda şirindir. Aha. Mən bunu qoyub belə də göstərim. Göyəm. Bunun üstündə törindir. Göyəmdir bu. Yəni zır göyəm. Mikro elementlərdən zəngindir, doludur. Getdik. İrəli. Hala təbiət bizim qayğımıza qalır. Bu meşələrdə göyəm, it burnu, yemşən, qara yemşən indi ən yaxşı vaxtlarıdır, yetişmiş vaxtlarıdır. Hal-hazırda yetişmiş vaxtlarıdır. Bəli. Bu nədir belə? Hansı? Hə, bu da it burnudur. Gəl yaxına. İt burnu bu yemşəndir. Qara yemşən. İt burnudur. Yəni bu it burnu bir çox belə deyək, soyuqlamanın dərmanıdır. Soyuqlamanın dərmanı sonra böyrək, böyrəyin dərmanıdır. Qara yemşəndir. Ha, bu yemşəndir, hə? Yemşə biraz xırdadır. Aha. Xırdadır. Qara yemşən. Bunu da dəmləyirlər. Dərmanlar hazırlayırlar. Bu yemşənlə. Bəli. Qurudulub, qurudublar. Çay dəmlənir. Değil mi? Baxın əziz tamaşaçılar, əlimdə olanların hər biri ayrı-ayrı meyvələrdir. Yemşən, yemşən, itburnu, göyəm. Yəni bunlar hər biri mən deyərdim öz müalicəsi var. Bir həkimdən bir soruşaq. Hadi bir həkim burdadır ki. Ən olsun. Belə deyək, deyənə. Təbiyyətdə yanında belə bir şeylər varsa adaptogen kimi çox gözəl bir şeydir ki yəni bədənin o dəyişilmiş mühitə uyğunlaşdırır. Aydın. Yəni bunlardan yemək ziyanı yoxdur da. Həm enerji verir, həm də ki mühitə uyğunlaşdırır insanı. Yəni mən onu qeyd edeyim ki bu qırmızı, yəni it burnu bu it burnu soyuq dəymənin bir nömrəli dərmanıdır. Yəni evdə istifadə eləmək olar, uşaqlar uşaqlara vermək olar, böyüklər üçün hər kəs üçün xeyirlidir. Bizsə yolumuz uzundur. Yolumuza davam eləyək. İt burnunu. Bax. İçi də bu formada olur it burnunun. Bir dənə bu uç hissəsini tulluyursan anamsını yeyirsən. Yemişanı da həmçinin. Göyəmi də həmçinin. Biz indi gəlib burada alça da tapmışıq. Harada hündürlük də təqribən bir 1500 metrə yaxın hündürlükdür. Hündürlük. Ən səviyyəsində hündürlük 1500 metrədir. Alça. Noyabr ayın axırlarıdır. Göz ətrafda qar var. Biz burada alça yiyirik. Hələ çox getməliyik. Nə qədər ki hava qaralmayıb gedək vaxtında çataq. İndi isə yenə başqa bir meyvə, əzgil meyvəsi. Əzgildir bu. Xırda əzgillər. Baxın, buyur. Hə, bu meyvə isə əzgil adlanır. Yəni görürsünüz, xırda bir ərazidə, yəni bütün meyvələrdən var. Baxın, bu əzgil meyvəsidir. Əzgil də yenə don vurandan sonra, don vurandan sonra yeməli olur. Onun əvvəl ağız yığır, don vurandan sonra yumşalır, qəşək yeməli olur. Bura yəqin ki, su, hə, hal-hazırda da su var burada, amma çox az su axır. Bu da indi haradansa bulaqdan süzülən sulardır, gəlib bura çatır.
Yəni ki, bu suların ümumiyyətlə insan üçün xeyri var da yəqin ki, içsək. Belə əslində qalsa belə dübrar. O dübrar zirvəsinin, zirvəsində əriyən qarların süzülüb yerin altına gələn bulaqdır. Qidalanma mənbəyi. Yazda daha çox olur. Bunun qidalanma mənbəyi də dübrar zirvəsidir. İndi biz burada çox bir maraqlı bir yerə çatdıq, bu maraqlı bir yerə. Aha, nəyə görə? Yəni bir ətrafa belə baxsaq, ətrafa baxsaq. Aha. Biz aşağıda da görürük. Nə? Meşəlik. Aha. Yuxarıda da görürsünüz, meşə yoxdur. Burada seyrəklikdir. Aha. Bu iki zonanın. Meşə zonası qurtarmağı, bu dağ yamacının, alçaq dağların keçid nöqtəsidir. Aha. Demək biz meşəlikdən artıq qalxdıq. Bəli. Düzəngaha çıxdı. Hazır düzəngaha çıxdı. Yəni burada çox nəzər isə alt çəpənliklər başlayır. Bu nə ağacı deyil, üstü qırmızıdır onun. İt burnudur. Çox güzəl böyük burnu ağacıdır. Böyük it burnu ağacı. Mən birinci dəfə də bu it burnu ağacı görürəm. Bu nə meyvəsidir? Bu əzgildir. Bu da bayaqçı biraz... Bayaqçı zırıydı, xırdaydı. Bu daha biraz iri əzgirlərdir. Bu biraz yekə əzgirdir bayaqçından. Bu yəqin hibrid sortudur. Özə tam yetişir. Tam yetişir, öz əməlli baş deyidir. Belə necə deyilər, bir nömrəli növdür. Bunu mən yetişməyini belə göstərə bilərəm ki, görürsünüz bu əzgiri, baxın, yetişib. Yəni, mən belə düşünürəm ki, palçıq vulkanıdır. İndi bunu bir dəqiqləşdirmək lazımdır. Belə deyəsən, düz fikirləşmişəm. Vulkan olmağa vulkan deyil. Alt qatlarına qalxmış çıxırlardır. Çox sürüşkəndir. Çıxmağa biraz çətinliklər yaradır. Ona bu suların hamısı mineral tərkibli su var da burada. Bəli, bəli, tamamilə səhnən razıyam. Və bu dübrar dağından süzülüb gələn su və yerin alt qatlarına çıxan mineral daşlar burada ikisi birləşir. Bu indi nədir, zərzələn nəticəsində bu belə olub yoxsa? Yox, gözləm burası, burada su hopur torpancağına, torpa yavaş-yavaş sökür, sürüşmə zonası, sürüşür, yatır aşağı. Əlvə ver, mənə görürüm. Getdi yerin alt qatlarına. Orada nə gözəl mənzərə var, bax, ağaçların altı yayda ora çox sərin olar. Hə, yayda qəşək yer olar, yayda. Hə.
burada yani izlere şah gördük tapdıq. Bu ne izlerdi? Yani sürü keçib buradan ha? Çünkü izler ha karışık izlerdi, birbirine karışık. Təxmin edemem ama bir gün izlerdi. Ama esas olarak bu izler canavar izleridir. Heç olmasa deyirəm canavarın ayaq koyduğu yeri mən də ayaq koyum da. Hop, hop. Daşların altında boşluklar ola bilər, daşlar tərpənə bilər. Burca diri daş, ona diri daşlar deyilir ki, tərpənə daşlar, canlı daşlar. Aydın. Çox az məsafəmiz qalıb Dübrar zirvəsinə, Xızı dağlarının ən hündür zirvəsinə gəlib çatırıq artıq. Hoppa. Şairlərin, müğənnilərin mahnılarında, şeirlərdə
Böyle bir mahnı var. Size heyran oğlum Hızı dağları. Doğrudan dağları. Doğrudan bugün Hızı dağlarının öz gözelliğini, heyranını bize gösterdi. En meraklısı da odur ki, o mahnıda olan Hızı dağlarının en hündür zirvesine gelip çatmışım. Gelirik. Gelirik. Ah. Böyle. Bir daha hündürüye bakak, hündürüye bakak. Vuuu! 2204. Vuuu! İbrar zirvesine gelip çattık. Ha. Gel. Bak. El savaş aşçılar. Halihazırda bizim dayandığımız nöqtə. Hızı dağlarının en hündür zirvesi olan Dübrar zirvesidir. Hündürlüğü 2205 metrdir. Ve biz gelip bu zirviye gelip çatdıq. Kalk Ruslan, sen de çat bu zirviye. Sen de çat. Azerbaycan! Ya! Biz gelip bu zirvenle fəth elədik. Bizim məqsədimiz sizə Azerbaycanın en hündür zirvələrini, Azerbaycanın dənizlərini, göllərini, ondan sonra təbiətini, meşələrini, flora və faunasını, hər ikiyini çəkibsə, adaları, bəli. Mağaralar, qoruqlar. Bəli, hamısını çəkibsə təqdim eləməkdir və biz bugün buna da nail olduq, gəldik. Hızı dağlarının en hündür zirvesi olan Dübrar zirvesine yetişti. Bir təbrikler. Yaxşı, mən getdim. Bugünlük bu kadar. Növbəti verilişlerimizde de sizi çok güzel mənzərələri təbiyyətlərlə tanış edəcəyik. Təşəkkürlərimizi bildirik sizin hər birinizə. Biz təşəkkürümüzü bildirdik Azərbaycan Alpinizm Federasiyasına, özlərinin təşəkkürümüzü bildirdik, onlar da bizə bu işdə mən deməzdim dəstək olurlar, deyərdim çox böyük dəstək olurlar. Təşəkkürümüzü bildirdik bir daha hər birinizə. Özünüzdən müğayət olun, bir daha hər birinizə deyirəm ki, addım addım həmişə zirvələrdə!